Axşamınız xeyir. FF-də bu gün indi analitik informasiya proqramıdır. Bu gün indi olaraq ən aktual mövzuları müzakirə etməkdə davam edirik. Bildiyiniz kimi son dövrlərin ən aktual mövzuları eyni zamanda COVID-19 ilə əlaqəli olaraq xarici yaşayən soydaşlarımız və diasporalardır. Bütün bu mövzular haqqında mən bu gün qonağım diasporalarla iş üzrə Dövlət Komitəsinin Beynəlxalq Əlaqələr və Protokol şöbəsinin müdiri Vüqayil Məmmədovla müzakirə aparacağam. Vüqayil müəllim, xoş gəlmisiniz. Qızıl müəllim çox sağ ol. Xoşdur müəllim. COVID-19 ilə əlaqəli olaraq bu xarici yaşayan soydaşlarımız məsələsi daha da aktual oldu. Ümumiyyətlə mən bilirəm ki özünlə çünki bu işlə məşğul olmuşam. Diaspor daima diqqət mərkəzində, dövlətin diqqət mərkəzində olan sahələrindən bilir və eyni zamanda burada təkcə dövlətin yox, eyni zamanda vətəndaşların, soydaşlarımızın da psixoloji davranışlarından, ümumiyyətlə xaricdə davranışlarından da çox şahəsidir, belə deyək. Ümilikdə Ümumilik, COVID-19 dövründə diasporanın üzərlə dövlət komitəsinin gördüyü işlər haqqında hazırda yaşın sәүdəçilərimizlə bağlı fikirləriniz budur. Özərləm çox əvvəla təşəkkür edirəm bizi dəvət etdiyiniz üçün və bu sualınız da doğrudan da çox aktualdır və bu suala cavab vermək üçün əlbəttə ki ə, bu verilərik kifayət etməz amma mən istərdim qısaca sizə bununla Bəl, bağlı məlumat verim. Deməli bildiyiniz kimi COVID-19 dünyada artıq yayılmaya başlayanda hərək ki ölkəmizdə vəziyyət yaxşı idi, ancaq daha sonra bizim diasporamızın vəziyətində çətinlik O zaman yarandı ki, onların olduğu ölkələrdə təbii ki, müxtəlif zamanlarda COVID-19 orada müxtəlif formada yayılırdı. Bəzərlərinə çox sürətlə, bəzərlə yavaş var. Bəzi ölkələrdə onların nəticələri çox, deməli, çox güclü oldu. Amma eyni zamanda ən çox problem deməli sərhədlərin bağlanmasından sonra oldu. Bildiyimiz kimi mart ayının artıq başlayaraq ortalarının bu problem yarandı. Amma diasporuş üzrə Dövlət Komitəsi bizim dövlətimizin digər qurumları kimi dərhalcına prezident İlham Əliyevin göstərişi ilə xarici tərəf yaşayan azərbaycanlıların deməli vəziyyətin yaxşılaşdırılması ilə bağlı onların qayğısında qalmaq üçün birsə tədbirlər həyata keçirdi. Bu tədbirlər əsırasında təbii ki, məsələn bəzi yerlərdə, məsələn vətəndaş bizim diaspora üzvlərimiz var idi ki, onlar məsələn çoxsu işini itirmişdilər, xüsusilə tələbələrimiz və gənclərimiz, diaspor komitəsi onlara çox böyük Hətta qalmama qalma. belə deyək də, o tələbələr, Hı. hətta diasporada daha çox da, həm evlərimizdir bizim, soydaşlarımız, hansılar ki, xaricdədilər bu və yaxud digər məsələlərlə bağlı, onlara da komitə tərəfindən köməkli getirdim. Mən Bəli. özüm çoxdur xarici və müxtəlif ölkələrdə dostlar, onlar da doğran da bu məsələləri də qeyd edirdilər, tələbələr xüsusilə qeyd Hı. edirdilər ki, komitə və digər dövlət strukturları onlarla maraqlanırdı. Tez bir şəkildə bir çoxlarını təxliyə etməyə çatdı, Bəli. səhədlər bağlanana kimi və s. Hı -hı. Ümumiyyətlə dünya azərbaycanlıları, soydaşlarımız bu çox vacib məsələdir. Niyə? Çünki bizim Ermənistan-Azərbaycan problemimiz var, münaqişəmiz var və belə olan şərtdə xarici siyasətimizin əsas resurslarından biri var enerji siyasəti, bu bizə çox lazımdır, neft, qazlar, diplomatiya, bir də diaspora, xarici yaşayan soydaşlarımız Azərbaycan dövlətinin daha da güclü xarici siyasət Hı -hı. aparmasında, informasiya müharibəsini qələbə gəlməsində yaxından əllərindən gələni etməlidir. Hə. Bildiyimiz kimi bu siyasət, diaspor siyasəti yenə də əslində müstəqil Azərbaycan dövləti üçündə bu istiqamətdə və son dövrlərdə nə kimi layihələr və planlar hazırlanıbdı konkret olaraq? Siz tamamilə doğru vurğuladınız. Diasporun ümumiyyətlə istənilən dövr, istənilən xalqın belə də ki, işitim, siyasi xarici siyasətində həmin ölkə, hətta və də investisiya cəlb olunmasında hətta onların gəldiyi ölkələrin, xalqların xarici də maraqların daha yaxşı müdafiə olması çox böyük rolu var. Həqiqətən də diaspor diaspor çox strateji əhəmiyyətə malikdir. Yəni bu dalılmazdır. Bu tək Azərbaycanla bağlı məsələ deyil. Biz ümumiyyətlə bununla bağlı dünyada bir çox nümunələr vardır. Bəli. O çıq qaldı Azərbaycan məsələsinə. Əlbəttə bizim diasporumuzun tarixi çox müxtəlifdir hər regionda. Ümumi götürsək bəli bizim diaspor say baxımından təbii ki Yeni dəvə azdır, amma biz də çalışırıq maksimum dərəcədə bizim diasporun diasporalarımızla daha yaxından işləyək. Xüsusilə son 2 son 2 ildə Cənab Fətimadov Azərbaycan Respublikası Diasporoloji Şöbəsinin Komitəsinin sədri təyin olunduqdan sonra diaspora komitəsində dünyadakı qlobal çağırışları, Azərbaycanın xarici siyasətini, diasporumuzun mövcud vəziyyətini, potensialını, resurslarımızı Ən azı bizə mütəffiq olan olmayan dövlətlərin davranışlarını ümumiyyətlə hər bütün faktora nəzər alaraq e, Diaspor Üçdöt Komitəsində yeni bir strateji qəbul oldu, olundu. Təbii ki, bu stra stratejidə e, Diaspor Komitəsinin strategiyası qəbul olundu. Bəli, ümumi strategiyası, bəli. Və həmin strategiyada yol xəritəsi məlum oldu ki, Diaspor Komitəsinin hədəfləri nədir, bu hədəflərə çatmaq üçün bizim resurslarımız hansılardır və eyni zamanda Bu bu resurslar və bu hədəflərə çatmaq çatmaq üçün hədəfə çatmaq üçün biz hansı vasitələrdən istifadə etməliyik? Bununla bağlı bizim strateji daha dərindən işlənildi və bunun iç öncə qarşımızda duran məsələ Azərbaycanların birliyini yaratmaq. Azərbaycanın birliyini gücləndirməkdir. Bu belə deyək, biz, biz daha çox klassik klassik qaydalardan kənara çıxıb müasir dövrün belə deyək, tələblərini nəzərə alaraq, xüsusilə də texnologiyanı, yeni yanaşmaları nəzərdə aldıq. Beynəlxalq təcrübəni nəzərdə aldıq, xariciən ekspert dəvət etdik. Bizim strateji qrup dünyanın digər xalqlarının diasporlarının fəaliyyətlərini araşdırdı və bizim bir çox layihələrdə güclü, bəli, ya, güclü ki, diasporaları, bəlkə güclü diasporaları təbii ki, nəzərə aldıq, nəzərə aldıq. Eyni zamanda hətta sizə deyim ki, zəifliklərini də problemlərini də öyrəndik ki, nəyə görə zəifdilər. Nə bəli, nə məna olur? Bəli, çünki tək güclülərdən əlavə zəif olmağa səbəb olan səbəbləri də araşdırmaq, faktorları Ardıma lazım. Bizim məsələn bir çox layihələrimiz vardı. Onlardan biri ən böyük layihəmiz Azərbaycan gənclərinə olan layihədir. Bu bunun nəticəsində artıq 2018-ci ildə və 2019-cu ildə Azərbaycan deməli yay düş Azərbaycan gəncləri üçün yay düşərgələri təşkil olundu. İc düşərgə Şəkidə, daha sonra Şamaxıda oldu. Təəssüf ki, bu ilki biz bəlkə korona görə hələlik biz bilmirik nə olacaq. Yəni elə bilmədik. Bakı. Bəli, bundan başqa bizim var lider inkişafı, e, beyin qazanma, lider inkişaf xarici dək liderlik qabiliyyətli Azərbaycanlıları dəvət etdik. Bir çox nazirliklərdə görüş keçirdiyik onlarla. Eyni zamanda beyin qazanma. Yəni hə yə orda məqsəd e, nədir? Həmin soydaşlarımızın sonradan ölkəyə dönməsi, yoxsa öz ölkələrində, yaşadığı ölkələrdə müxtalif karyera qurmaları. Yox, lider inkişaf belədir ki, o, həmin şəxslər 35 yaşdan yuxarı olan şəxslər artıq onlar karyeralarını uğur qazanmış şəxslərdir. Məsələn, onların içində vəkil var idi, həkim var idi. Onlar onsuz da ölkələrdə. Onların məqsəd odur ki, onları onların Azərbaycan əlaqələrini möhkəmləndiririk. E, Azərbaycanla ən azı Azərbaycan həqiqətlərini onlara göstəririk. Bir daha həqiqətən də çoxusu Azərbaycan dövlət qurumlarında görüş keçirəndən sonra biz onları e, deməli Xocalıda əşi düşmüş şəxslərlə görüşlütdürük, məcburi köçkünlərlə görüşlütdürük. Üqaymam, mən isə deyim ki, ki bu bəli. çox yaxşı layihədir əslində çünki sizin dediyinizdən mən burada bildim. Bundan əvvəl məlumatlı değildim. Çünki hər bir ölkədə əgər biz liderləri, potensiallı azərbaycanlıları tapsaq, bəli onlarla ölkəylə təmaslarımızı hə. daha da yaxşı hə. qursaq təmirə biz hə. axı gələcəkdəki bu diaspor fəaliyyətinə onlar kömək edəcək. Çünki Düzdür. bir çox vaxtlarda, bir çox zamanlarda biz görürük ki, müxtəlif ölkələrdə adlı-sanlı həkimlər var, adlı-sanlı ayrı-ayrı -ayr sahələrdə çalışan insanlar var, hansılar ki, diaspor komitəsi və yaxud ayrı-ayrı qurumların diqqətindən kənarda qalırdılar. Hə. İndi təbii ki, onlara diqqət yetirmək özü təbii. onları daha da vətənpərvər edir və dövlətə yaxın edir. Və həqiqətən onlar dönəndən sonra onlar onların düşüncələrinə çox dəyişmişdi. Özləri daha da bağlılandılar, daha da çox iş görmək istədilər Azərbaycan üçün və görürlər də. Yəni bundan başqa bizim beyin qazanma var. Yəni beyin qazanma proqramı layihəsi var. O nədir? Biz xaricdə yaşayan azərbaycanlı deməli professorlar və peşəkarları dəvət edir Azərbaycanı, Azərbaycan universitetlərinə, Azərbaycan mütəxəssislərə, onlar öz bilik və bacarıqlarını qaytarıblar. Var beyin, bir var beyin axını və bu da beyin qazanmadır. Eyni zamanda biz Azərbaycan əsilli xarici vətəndaşların Azərbaycan gəlib təhsil almasını da biz bunun üzərində işləyirik. Təbii ki, yenə bu COVID-19-a görə bu məsələlər biraz çətinləşdi, amma biz bir çox universitetlərlə də görüşmüşük Azərbaycanda. Hal-hazırda bizim bu hər kə proqram onlayndadır bu Bəli. bir qədər təkcə komitədən asılı məsələdir yəqin ki çünki məsələn Avropadakı gənci ə, hansı meyarlarla əgər ə, oğlandan söhbət gedirsə Azərbaycanə gətirmək olardı. Burada biraz çətinliklər problemlər ki, və problemlər var. Amma biz işləyirik və inanıram ki gətirəcəyik çünki universitetlərimizin də bununla bağlı çox böyük istəkləri var. Biz də əgər istəyirsə o olacaq. Təbii ki, ola bilər ilk öncə sayı az olsun, daha da sonra artacaq. Təsəvvür edin ki, Azərbaycanda gəlib yarım il, 1 il, 5 il, 3 il yaşamış xarici Azərbaycan vətən xarici xariciyə yaşayan azərbaycanlı ki yerdə ora dönərkə o nə qədər bütün tiyatr topları qırmış olacaq. Həqiqətləri daha yaxşımla biləcəksiniz. Bir də layihələrlər haqqında maraqlı məlumatlar verdiniz. Doğrudan da çox maraqlı layihələrdir. İndi keçək ən böyük belə ən problemli məsələlərdən biri və diasporaların, xarici yaşayan diasporaların təsirlər olsun ki, mərkəzləşdirilmiş şəkildə fəaliyyət göstərməmələri bu komitənin işi ilə fəaliyyəti ilə bağlı olan məsələ deyil. Gəlin bunu başa düşək. Hər bir soydaşlığımız çox təsirlər olsun ki, belə bir mentalitet bizdə formalaşmış ki hər şəhərdə, ayrı-ayrı şəhərdə də bir neçə diasporalar var. Liderlik ambisiyaları uğrunda, liderlik uğrunda bir-birivə qarşı mübarizə aparan insanlar var və mən bildiyimə görə son illərdə Avropanın özündə mərkəzləşmiş diasporalar yaradıldı ki, bu 3-4 diaspora təşkilatları bir-birini o zamanlar çəkişirdilər, bir-birinə münaqişə edirdi ki, bu münaqişə son qoyulsun. Bəli, sizdən tam razıyam. Əslində bu ə birlik məsələsi mən isə bir məsələni deyim bias problemı. Əslində bu biz bunu siyasətləşdirməsinə bu sosial məsələ. Əslində birlik sosial bir Bələ. sosial məsələdir. Biz bunu biz deyəndə təbii ki insanlar bunu daha çox siyasi kimi baxır, amma hey. əslində əmsalında bu hər şey kökdən, yəni aşağı, elemental psixologiyadan, icma quruculuğundan başlamır. Yəni icma quruculuğu, yəni insanlar arasında adi Məsələn, icma səviyyəsində birlik güclü olsa, artıq o yuxarıda siyasiləşmiş diaspor təşkilatlarının da birlik güclü olar. Çox ona görə də ona görə də bizim əvvəla bizim diaspor komitəsi olaraq biz icma quruculuğuna daha çox diqqət ayırmağa çalışmışıq. İcma quruculuğu çündə bir çox meyarlar var. Biz onun üzərində işləyirik. Məsələn, bizim bu qadın Azərbaycan qadınlarının şəbəkəsi təzə layihəmiz yaradıldı. Yəni ki, ailələr, qadınlar, uşaqlar vasitəsilə, gənclər vasitəsilə, peşekarlarla bağlı bizim yeni bir layihəmiz sizə hə. düşəcək. Azərbaycan peşekarları, Azərbaycan diaspor peşekarları, məsələn, deyək ki, həkimlər bir bir xəttdə, müəllimlər bir xəttdə və yaxud da deyək ki, jurnalistlər hə, bir xəttdə. Onların ayrı-ayrılıqda assosiasiyası yox. Bə, assosiasiya yox. Qrupunu o, da belə. Bəli, o qrup, bəli, onların hə. həmin sahədə peşekarların birliyini, şəbəkəsini və onun vasitəsilə onlara dəstək olacağı üçün onlar treninglər olsun, Azərbaycana gəlsinlər. Onlar daha da o sahədə bir-birinə dəstək olsunlar. İnsanlar bir-birinə kömək edəndə, məsələn, cəhə hakimlərdir, Fransadakı, Kanada kəçimlər özü həm də koordinasiya yaradı. Bəli, koordinasiya. Amma bundan əvvəl biz Azərbaycan əlbəttə ki, Fərid müəllim son 2 ildə e, bütcü ölkələrə səfər eləyib, xüsusilə Avropa ölkələrinə. Təbii ki, Azərbaycanla koordinasiya şuraları yaranıb. Mən sizin o dediyiniz məsələyə toxunmaq istəyirəm. Azərbaycan koordinasiya şuralarında deyək ki, məsələn, Almaniyada 40 ildir ki, təşkilat var. Ha, bütün o təşkilatlar birləşib həmin koordinasiya şurasında. Məsələn, əvvəl bir şəhərdə hərə bir Xocalı soyqırımı bir Novruz bayramı keçirəcək. İndi artıq deyək ki, hamısı Almaniyada bir Novruz bayramı keçirəcək bir xocaya soyqırımı keçəcək, tədbir keçirəcək. Onlar məsələn deyək ki, bir layihə verib, həmin layihəni birlikdə icra edəcəklər. Yəni bu bəlkə koordinasiya şuraları var, o yana, sonra Azərbaycan evləri var. E, yəni onlar da Azərbaycan Azərbaycanlıların e, deməli bir, bir icma qurucuğuna xüsusi e, rol oynayan məsəl üçün evlərdə uşaqlar üçün deyək ki, Azərbaycan dili dərsləri, Azərbaycan tarixi, həm də ən əsası odur ki, ailə daxilində keçir. Hətta görüşə bilən məsəl üçün yastıqlar var. Bəli, təbii ki, odur, bəli, o evlərdə pulsuz olaraq hər bir şağayətə olan evlərdə görüşərək təbii ki, diasporanın işinin sürətləndirilməsi üçün. Prezidentimiz, bizim İç Prezident Mehriban Xan Əliyevanın göstərişi ilə bu deməli evlər açılır. Fərid müəllim xüsusilə bu məsələyə diqqət ayırıb və bu evlərin sayılar daha da artırılacaq dünyanın bir çox yerlərində. Çünki bu evlər həqiqətən də çox strateji. Tam siz çox gözəl vurğuladınız ki, ailələr orada görüşür, ailələr orada mehribanlaşır. Həqiqətən də biz bir bizim birliyimiz məhz ailələrdən və qadınlardan, uşaqlardan başlayır. Yəni orada əgər ailələr bir-birinə görüşsə, istərsə də məhz insan arasındakı bütün o ə, konfliktlər də aradan qalxar, bütün o ittihamlar də aradan qalxar və biz bunu buna xüsusi fikir ə, diqqət ayırırıq, bəli. Bəli, Vüqar müəllim, çox mə strateji məsələdir, strateji məqamdır bu evlər məsələsi və Dün. çox şadıq ki, onların sayı gündəgündən çox Artızaq, olmağa bəli. başlayır. Avropa ilə bağlı başa düşük MDV məkanında nə kimi e, fəaliyyətləri var. Çox e, mən bilirəm ki, e, baxmayaraq ki, say çoxluğu bizdə var, amma e, keyfiyyət çoxluğunda bəzən e, belə deyək də, bir sıra bayaq sadaladığımız şəxsi münasibətlərindəki ambisiyalar baxımından və sair bir sıra sərdə çıxıb. Həm də ki, həmin dövlətlərin də bizim diasporanın münasibəti, onlar qarşısında qoyan diasporamız qarşısına qoyduğu maneələri də biz heçə saymıb bilmədik. Çünki nə qədər olsa da bizim diaspor təşkilatlarımız həm dövlətlərdə dil və həmin bəl, əlbət, dövlətlərin vətəndaşıdılar. Bu isqamətdə çox çox gözəl bir məsələ toxundu ki, həmin dövlətlərin bizim diasporaya münasibəti. Ona görə mən başlanıq çıxısı başnağıcı dedim ki, bizim strategiyamız qəbul edilərkən diasporamızın yaşadığı ölkələrdə həmin dövlətlərin Azərbaycanla münasibətlərinə biz mültəşəkkil şəkildə nəzər aldıq. Yəni bu həqiqətən çox vacibdir. Çünki istər-istəməz məsələnin sonunda Ottoblastarın qurumlarının siyasətçilərin yanaşması nədirsə, o çox böyük təsir edir. Bununla bağlı mən istədim ümumiyyətlə bu nəzər alaraq diaspor komitəsi sədri, rəhbərliyi eyni zamanda heyət xarizə gedərkən tək Azərbaycan diasporası ilə görüş keçirilmir. Eyni zamanda həmin Ötovlatin, dövlətə bəli, strukturlarla görüş keçirilir. Daxili İşlər Nazirliyi ilə, Miqrasiya Xidmətindən, Xarici İşlər Nazirliyində, nazirliyində. əgər diaspor nazirliyi varsa, ora ilə görüş keçirilir. Meriya ilə görüş keçirilir. Oranın siyasətçiləri ilə, parlamentlə də görüş keçirilir ki, onlar özləri də görsün ki, bu Azərbaycan diasporunun güclü olması elə onların da işinə yarayır. Çünki bizim həmişə mesajımız odur ki, həm özümüzünkilərə, həm ordakı xariciyərin, yəni həm də dövlət qurumları ki, Azərbaycan diasporunun ilk işi inteqrasiya etməkdir, dil öyrənməkdir, mədəniyyəti hörmət deməkdir. Cəmiyyəti, o cəmiyyətin cəmiyyəti inteqrasiyası cəmiyyəti olmaqdır. olmaqdır onlardan uzaqda qalmamaqdır. Tamamilə doğrudur. O mən o bütün dövlətlərdə də bunu yüksək səviyyədə hamısı alqışladılar. Yəni e, belə rahat təşkilatlarla biz çox sıxışdırırıq. Belə ha miqrasiya təşkilatından məsəl yaxınlaşdırırıq. Vüqar mə'əm çox sağ olun. Təsirləri olsun ki, bizə ayrılan vaxtı burada sona çatmaq gözlədir. Doğrudan da diasporası kifayət qədər satışlı sahədir. Kifayət qədər çətin sahədir, çünki burada təkcə dövlətin gördüyü işlər yox, dünyanın ayrı-ayrı nöqtələrində coğrafiyalarında həm evləri bizim də bu isqamətə apardığı addımlar çox vacibdir və burada daha çox, hətta mən deyərdim ki, yuxarıdan aşağı yox, bəzi hallarda aşağıdan yuxarıdakı siyasət, o proseslər, Hı. sosial proseslə, sizin də dediyiniz vurulduğunuz proseslər çox vacibdir və ümid edək ki, xaricə yaşayan azərbaycanlılar həmrəy olacaqlar, xaricə yaşayan soydaşlarımız bir olacaqlar, və onlar ümumi dövlət maraqlarının, ümmi xalqın maraqlarının daha da yaxşı reallaşması üçün əllərindən gələni edəcəklər. Əziz tamaşaçılar, biz bu gün ən aktual mövzulardan olan diaspora mözusuna toxunduq. Studiyada qonağım Diaspora İşləri üzrə Dövlət Komitəsinin Beynəlxalq Əlaqələr və Protokol şöbəsinin müdiri Vüqad Məmmədov idi. Bu günlük bu qədər. Özünüzə yaxşı baxın, evdə qalın.